Hoş gördük mənim əzizlərim, mənim gözəl qalib millətim. Bugün sizlərə Ulu Borsalımızın Fəxralı elinin şair oğlu, dostum, qardaşım Pənah bəy Ziyəddin oğlu yaradıcılığından 3 bəhtlik bir şeir paylaşıram. Şair yazır ki, neçə ildir gedəmirəm, elim üçün darıxmışam, heç kimə də deyəmirəm, anam üçün darıxmışam. Desələr ki, cənnət harda, Fəxralı tək bir diyarda, sıxınıram bu şəhərdə, anam üçün darıxmışam. Başı qarlı təhməzim var, hər cığırda bir izim var, Pənaham çox sözüm var, elim üçün darıxmışam, anam üçün darıxmışam, anam üçün darıxmışam. Var olun dostlar, sağ olun.